Azərbaycan Milli Elmlər Akademiyası rəisət heyətində Birləşmiş Nüvə Tədqiqatları İnstitutuna üzv dövlətlərin səlahiyyətli nümayəndələr komitəsinin sədri yanında müvafiq işçi qrupunun yığıncağı keçirilib. Elmi təşkilatın prezidenti akademik Akif Əlizadə Milli Elmlər Akademiyası ilə Birləşmiş Nüvə Tədqiqatları İnstitutu arasında əməkdaşlıq çərçivəsində həyata keçirilən innovativ layihələr, aparılan birgə tədqiqatların əhəmiyyətini vurğulayıb. Nüvə tədqiqatları sahəsində sözgedən təşkilatın təcrübəsindən yararlanmağın önəmli olduğunu və iki tərəfli əməkdaşlığın bundan sonra da effektiv olacağını əminliyini ifadə edib. Bildirib ki, Birləşmiş Nüvə Tədqiqatları İnstitutunun 60 illik yubileyi və bu təşkilatın ölkəmizin müstəqilliyini bərpa etdikdən sonra əməkdaşlığının 25 illiyinə həsr olunmuş Birləşmiş Nüvə Tədqiqatları İnstitutu günləri ilə əlaqədar akademiyada müxtəlif tədbirlərin həyata keçirilməsi planlaşdırılır. Qeyd edib ki, oktyabrın 14-nə dək davam edəcək tədbirlərdə yerli alimlərlə yanaşı quruma üzv ölkələrin 50-yə yaxın nümayəndəsi də iştirak edəcək. Sonra tədbir quruma üzv dövlətlərin səlahiyyətli nümayəndələr komitəsinin sədri, Bolqarıstan Respublikasının nüvə tənzimlənməsi agentliyinin rəhbəri Vaçazar Kostovun sədrliyi ilə davam edib. Tədbirdə institutun direktoru akademik Viktor Matveyev təşkilat haqqında məlumat verib. Rəhbərlik etdiyi təşkilatın laboratoriyalarında yüksək ixtisaslı alimlərlə yanaşı gənc mütəxəssislərin də çalışdığını qeyd edərək, gənclərin müasir sürətləndirici qurğularda, reaktorlarda, cihazlarda zəruri təcrübə keçirdiklərini bildirib. Viktor Matveyev üzv ölkələrin dünya elmi inteqrasiyasında ən səmərəli vasitə olan bu institutda Azərbaycan alimlərinin də uğurla təmsil olunduğunu əlavə edib. Daha sonra Viktor Matveyev təşkilatın fəaliyyətinə dair hesabatla çıxış edib. Tədbir işçi qrupunun nümayəndələrinin məruzələri ilə davam edir. Nərmin Abbaszadə, Ziya Xudiyev, Vaqif Vahabzadə, Elm TV.